Gündəlik işləri biraz asanlaşdıran, effektiv və istifadəsi rahat kiçik mətbəx köməkçisi Garini Mini Grillini izləyirsiniz. Kiçik və kompakt olan Garini istənilən mətbəxdə öz yerini tapacaqdır. Plitələr keyfiyyətli alüminiumdan hazırlanıb və xüsusi örtüyü var. Bu yeməyin yapışmasının, yanmasının qarşısını alır və yaxsız bişirmə imkanı verir. Həm də təmizliyi çox asandır. Ağıllı dizayn sayəsində naqildə dolaşma olmayacaq. Tez və sağlam qəlyanatlar hazırlamaq üçün Garini yaxşı seçimdir.